Şərəfsiz insana kişi deməzlər. Bu dünya fanidir, heç kimə qalmaz. Nə tamam boşalmaz, nə tamam dolmaz. Aslanın erkəyi, dişisi olmaz. Hər erkək olana kişi deməzlər. Tərsinə fırlanır çərxi fələyin. Şeytan cilidində gəzən mələyin. Astarından süzən hilə kələyin. Dəllalı olana kişi deməzlər. Saqqalı uzanıb bığı çıxana, boğulanıb boğazından sıxana, təpəgözü yumruğu ilə yıxana, fil gücü olsa da kişi deməzlər. Kiminin geyimi libas qurşağı, kiminin yanında arvad uşağı, kiminin olsa da başda papağı, qeyrəti olmasa kişi deməzlər. Söz verib sözündən yan keçənlərə, özünə düşməndən dost seçənlərə, nəslinə, kökünə, and içənlərə, şəhvət düşkününə kişi deməzlər. Kişi adam vurar, adam dolamaz. Adam kişi olar, quyruq bulamaz. Kişi heç vaxt tüpürdüyün yalamaz. Yalağa, yaltağa kişi deməzlər. Hamıdan mənfəət xeyir güdənə, mərdi qova-qova namərd edənə, dünyada absansız, işsiz gedənə, zati bədasilə kişi deməzlər. Kişilik verimlə, alımla deyil, kişilik həlimlə, zalımla deyil, kişilik ölümlə, qalımla deyil, nəsli xar olana kişi deməzlər. Vətənin, torpağın, yurdun satana, qeyrətin, şərəfin çölə atana, xalqları qırdırıb ara qatana, padişah olsa da kişi deməzlər. Sözü de, sözünü cindən qanana, sənə can yandırıb candan yanana, düzü, həqiqəti, haqqı danana, hökmdar olsa da kişi deməzlər. Mənasız sözlərin qiyməti olmaz, yalan danışanın hörməti olmaz, dilənçinin heç vaxt sərvəti olmaz, dilənçi insana kişi deməzlər. Xəsislik eləsən, sərvətin olmaz, namərdlik eləsən, qiymətin olmaz, insanlar yanında hörmətin olmaz, xainə, satqına kişi deməzlər. Qəhrəman olmaq üçün yırtma özünü, heç vaxt küçümsəmə kişi sözünü, sən gəl rəzil etmə özünü, bil, mərdim azara kişi deməzlər. Ağıl yaşda deyil, başdadır amma, hər yoldan ötəni ağıllı sanma, kişi ol nəslini, əslini danma, kimliyin danana kişi deməzlər. Əslin, nəcabətin, nəslin danana, zülm edən sevgilisinə, canana, şair, şair söylə bu hikməti qanana, şöhrəti olsa da kişi deməzlər. Haram yeyib səhər axşam yatana, atasın, anasın, danı batana, vətənin, millətin, dinin satana, hökmdar olsa da kişi deməzlər. Onlarca gözəl şeir, qəzəl yazmışam. Öz imzamla tarixdə iz salmışam. Kişiliyin, mən kitabın yazmışam. Kişi olmayana kişi deməzlər. Yazdığım hər kəlmə dürdü, incidi. Kimsə sözlərimdən küstü, incidi. Kişilik, kişilik hər sözdən lap bir incidi. Kişi olmayana kişi deməzlər. Çetmə gəl ömrü, keçirmə hədər. Qorxutmasın səni qəm, qüssə, kədər. Kişi olan hər kəs ölənə qədər. Vətənin sevməsə kişi deməzlər. Çoxları anlamır kişi sözünü. Kişi elan edir özü özünü. Kişi danışmırsa sözün düzünü. Yaşı yüz olsa da kişi deməzlər. Haqqı inkar edən haqdan dərs dedi. Kasıblar işlədi, varlılar yedi. Şair nə dedisə, həqiqət dedi. Namussuz insana kişi deməzlər. Çirkin əməllərlə ucalanlara,
yetimdən, yoxsuldan, bac alanlara, sürünüb kötük tək qocalanlara, sərvəti olsa da kişi deməzlər. Mən şahidi oldum çox xəyanətin, zərgər qədrin bilər zərin, ziynətin, dosta sadiq olan dostun qiymətin, anlamaz nadana kişi deməzlər. Azərbaycan mənim şanlı vətənim, düşmənin gülləsi özünə qənim, sanmayın tükəndi sözlərim mənim, vətənsiz insana kişi deməzlər. İlqar, İlqar gəl salma sən sözü kəsərdən, ələ süzgəcindən, keçir nəzərdən, atalar söyləmiş bunu əzəldən, şərəfsiz insana kişi deməzlər. Atalar söyləmiş bunu əzəldən, şərəfsiz insana kişi deməzlər. Kişi deməzlər.